Bunu kimin 200 manata deyir, 13 litr hər gün su var, yani parasız erkekli gördüğünüz için. Kişi? Kişi, kişi. Yani 7. karın babalı. Yani izleyicilerimiz, Aradan Ömrəsində edilmeyeceği şartlarının altında. Girip, riyal alıcılarımız zeng edilir, alar, Allah hayır versin. Kimin 200 manata kardeş deyir, riyal alıcıya indirim edilecek. Allah hayır. 13 litrede yani nağdı südü var. Yani tam bunu garantiyle verir. Yani buna da hayır olabilirsiniz. Kardeş Allah pazarınızı versin. Allah hayır versin. Allah kömək olsun. Biz daha sizi de salamlayıram. Neçə yaş var malınızın? Mal uje 8 yaşını tamam edildi. 8 yaşın tamam edildi. Neçinci karın doğur yani? 7. karın doğur. 7. karın budur. 7. balası. Neçə gün doğur balası? Balası 1 ay olar. 1 aylıqdır. Evet. Balasına verilenden sonra ne kadar su sağmaq olur? Balasına, balası tam əməndən sonra 12 litr sağmaq olub olmaz. Balası əmdikdən sonra? Bəli, hələ yemsiz elə sağmaq. Yem versən 15-ə yaxın verir. Yaxşı yesə, Akşam sabah yerim, iki dəfiyə o qədər süt verir. Bəli, bəli, bəli. Yemsiz elə belə düzdə otuyub gəlməklə. Yemsiz. Bəli, yem versən lap artıq verir. Bu sort nədir yəni? Yeri sortdur mu, yoxsa hansısa qarışıq sortlardan? Yox, qarışığı olubdur, yeri sortdur. Ancaq bir mal belə yan düzə gedib gələn maldır. Gündən zaddan qızdırma sadı yoxdur, belə yox, amma şivet sortudur. Hə, şivet sortudur, mən onu soruşmalısın. Bəli, bəli, sortu şivet sortudur, amma yani yerir mal kimi. Gözəl, balası da sağlam. Qiymətin sonu nədir yəni? Elə bil, almaq istəyən olarsa, real alıcılarımız olarsa, neçə nə sizə? Harancı düzəlişmək olar. Yəni, real alıcıya düzəlişmək, endirim olar. Yəni endirim var, hə? Bəli. Kimsə istəsə aparmaq nətər? Yoxsa gəlib burada baxmalıdırlar mı? Yoxsa bazara apara bilərsiniz, orada mı alsınlar? Yox, bazara aparmaq. Bazara aparmaq istəmirsiniz? Yox, bazara yox. Gəlsinlər, baxsınlar, əlaqə nömrəmizdə yazılacaq orada. Əlaqə nömrənizi görürlər. Videonun adı olan bölmədəki olan nömrə sizinkidir. İsteyen oradan sizinle əlaqə saxlasın, boş yerə narahat eləməsinlər sadəcə olaraq. Almaq istəyən. Yəni biz de izləyicilərimizin hər birinə xahiş edirik ki, saat 11-dən sonra yani yığmasınlar. Dəyərli qardaşlar, yani bunlar da işlər güclü olur. 11 günün yani istənilən vaxtı. Satılandan da sonra yani nömrə oradan çıxarılacaq. Yine bu birisi tərəfində də eləyə bilərsiniz, buradan da çəkək görək. Gördüyün işi. Biraz inəyimiz arıqdır. Elə bunun forması mı belədir yoxsa? Yox, biraz otdan sağ zəif olur. Hə, otu zəif olduğuna görə də. Balası da dişi baladır, elə mi? Bəli, dişi. 6 qarın erkək doğurdu. Birinci iç balası yetişir düşür. Ancaq erkək doğurdu. Artıq özü yəqin yaşlandığına dişi bala bağlayır ki, yəni damazlıq kimi. Bəli, bəli. Damazlıq olsun. Allah xeyir. İnə ümumiyyətcə neçə il yani hər il bala verir, hər il. Yox, başa düşdüm. Neçə il bundan sonra bu yani balalaya bilər? İndən belə arası 5-in 6-sı rahat olar. 5-in 6-sında balalaya bilər. Yani yaşlı sayılmır da yoxsa? Yox, yox, hələ yaş görür. 13 litr südü var. Səhər axşam 13 litr süd verir. Bəli. Balasından başqa. Allah pazarınızı versin. Allah pazar versin. Allah. Arzumuz budur ki, tezliklə sizin də bir alıcınız olsun, gəlsin sizin malınızı da alsın. Yəni satma səbəb nədir? Yəni birdən kimsə bilməz deyər, xəstəliyi var ya. Yox, yox, şəxsiyyət vəsiqəsindən satır o, xəstəliyi ola bilər. Yox, yəni satma səbəbi sirr deyilsə deyərsiz də, yəni. Yox, açıq belə yəni pul lazımdır, satıram. Hə, pul lazımdır deyə satırsınız. Çox adam deyir ki, yəni yəqin ki mal qızdırıbdır deyə satır. Yox, yox, şəxsiyyət vəsiqəsindən satır. Deyir, bəlkə problemi var mı? İnək quzu kimi... Gəlib qapımdan aparacaq. O bazar aparsa, bazarda allatmaq kimisi. Qapımdan aparır, qapımı tanıyacaq. Sakit maldır. Bəli, bəli. Uşaq da sağır. Bəli, bəli. Yəni... problemi yoxdur. Hər problemində malın cavab deyəm, hər problemində. Allah xeyir versin, qardaş. Allah xeyir versin. Əlaqə nömrəsini qeyd edəcəyik. Nömrə videomuzun altında. Real alıcılarımız zəng eləsin.